Yeni yaradılan media agentliyi ilə bağlı müzakirələrimiz davam edir. Həm söhbətin Milli Televiziya və Radio Forumu aparatı rəhbəri Fazil Novruzovdur. Fazil müəllim, xoş gəlmisiniz. Salamlayıram. Yeni yaradılan medianın inkişafı agentliyinin hansı funksiyaları tele-radio yayımına dəstək olacaq? İlk öncə təşəkkür edirəm dəvət etdiyinizə görə, Səbinnə xanım. Dünən cənab prezidentin imzaladığı fərmanla yeni yaradılan Media İnkişaf Agentliyi yaradılmışdır. Media İnkişaf Agentliyinin bir sıra ə, funksiyaları müəyyən olunmuşdur. Təbii ki, televizya və radio sahəsi medianın bir əsas bir qolu olduğundan, yəni bu funksiyalar bizim tele-radio sahəsinə təbii ki, toxunacaq. Amma bunların ən əsas bir iki müddəə var ki, onlar birbaşa olaraq biz ə, çox sevindik ki, bu müddəalar ora artıq daxil olunmuşdur. Yəni ilk öncə Televiziya və radio işçilərinin mütəxəssislərinin peşə arzlılığının artırılması, əlavə təhsilinin təşkil olunması məsələsi çox, yəni ki, mütərəqqi bir addımdır. Ondan başqa e, media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunmasıdır ki, bu da çox önəmli bir addımdır. E, sosial rolliklərin, e, ictimaiyyəti maarifləndirən sosial rolliklərin çəkilişində dövlət sifarişlərinin həyata keçirilməsi ondan başqa audiovizual məhsulların, xüsusi filmlərin, yəni dövlətin marağında olan, ictimai maraq kəsb edən bir filmlərin, proqramların çəkilməsinə dəstək olması və bunun üçün müsabiqələrin elan olunması kimi bir funksiyalar, e, inkişaf agentliyinə, media inkişafına verilən funksiyalar tele radio sahəsinin inkişafına əlavə təkan vermiş olacaqdır. Tele radio sahəsində bundan sonra şuranın yeni fəaliyyət istiqamətləri necə olacaq? Ə qanvericili əsasən televizya radio sahəsi Milli Televiziya Radio Şurası televiziya və radio yayım sahəsini tənzimləyən bir dövlət orqanıdır. Burada televizya radio yayım sahəsi deyəndə bilirsiz, televiziya ə, ə, televiziya media subyektləri var, radio media subyektləri var. Bunların tənzimlənməsi ilə məşğuldur. Təbii ki, yeni fəaliyyət sahələri deyəndə biz ə, Avropa təcrübəsini öyrənən öyrənilmiş Avropa təcrübəsinin nəticəsində belə bir nəticəyə gəlmişik ki, bizim hazırda mövcud olan televizor radio yayımı haqqında qanun indiki dövrün tələblərinə tam cavab vermir. Özünüz bildiyiniz kimi, media sahəsi də cəmiyyətin bir qoludur. Cəmiyyət inkişaf elədikcə, cəmiyyətdə köklü islahatlar dərinləşdikcə, mediada da islahatlara ehtiyac doğulur. Cənab prezidentin imzaladığı bu fərman da bu məqsədlə təbii ki, imzalanmışdır və orada e, köklü ixtisadların dərinləşdirilməsi nəzərdə alınır. Bizdə bildiyiniz kimi 90-cı illərdə müstəqillik əldə ediyəndən sonra bir sıra islahatlar keçirildi. Yəni senzuranın ləğvidir, söz və fikir azadlığına maneə törədən e, bəzi maneələrin aradan qaldırılmasıdır, qanunvericilik bazasının yaradılmasıdır oldu. Yəni bu fəaliyyətlər hamısı həyata keçirildi. O vaxt kütləvi informasiya vasitələri haqqında qanun qəbul olundu 99-cu ildə, 2002-ci ildə televizor radio yayım haqqında qanun, 2004-cü ildə iqtisadi televizor radio yayımı haqqında qanun qəbul olundu. Bütün bunlar bu proseslər getdi. Amma e, cəmhət dediyim kimi yerində dayanmır. Texnologiyalar inkişaf elir, medianın qəbulu, medianın ötürülməsi metodları dəyişir. Bütün bunları nəzərə alaraq Artıq 2021-ci ildir. Yəni bizdə də bu burda müəyyən qanunverici bazanın yaradılmasında, e, qanunlarda dəyişiklik, təkmilləşdirməsinə ehtiyac var. Yəni Şuranın fəaliyyət istiqamətlərinin biri budur ki, biz müəyyən bir layihələrlə artıq hazırlayırıq bu layihələri və Cənab Prezidentin imzaladığı fərmanda da media haqqında qanun layihəsinin işlənib hazırlanması e, vəzifə kimi qoyulub. Biz də istəyirik ki, bu təkliflərlə biz çıxış edək, müəyyən təkliflər ora verək ki, media haqqında qanun hazırlanarkən televizor və radio yayımı sahəsində yeniliklər nəzərə alınsın və bunlar bir-birinə ziddiyyət təşkil etməsin. Bu bir sahədə təbii ki, e, radio yayımçılarının fəaliyyətinin monitorinqi də, tənzimlənməsi də öz yerindədir. E, biz e, bundan yan keçə bilməzdik. E, 2020-ci ilin son iclaslarında şuran qərarı ilə artıq Qarabağ zonasında azad olunmuş torpaqlarda artıq açıq yayımda olan paketlərin yayımı başlanıldı. Bildiyiniz kimi, 3 ümummülkə radiosunun yayımı başlanıldı və bu sahədə biz radio, televiziya yayımı, peyk rabitəsi hissəsal birliyi ilə birgə yeni tezliklərin işlənilib hazırlanması üzərində işləyirik ki, digər ümummülkə radio yayımçıları da artıq Qarabağ zonasında yayımın təşkil edə bilsinlər. Yəni bu əsas vacib istiqamətlərdən biridir. Fazil müəmm, çıxışınızda bildirdiniz ki, siz daha çox həm də e, internet televiziya və radioların tənzimlənməsi məsələsinə də baxırsınız. Ümumiyyətlə, yəqin ki, bu medianın inşaf agentliyi yaradılandan sonra sizə müraciətlər daha da çoxalacaq. Bilmək istəyirəm, bu işi necə tənzimləyirsiniz? Bu iş hazırda hazırki vəziyyətdə qanunvericiliyə görə bu iş boşluqdadır. Çünki, eee, bildiyiniz kimi 2002-ci ildə qəbul olunmuş qanun, o vaxt internet çox zəif inkişaf eləmişdi. Təbii ki, internet üzərindən yayımlanan radio və televiziyalar yox idi. Bunlar inkişaf elədi. Qanvericilikdə bir ona bir əsas olmadığından hazırda bu sahə tam tənzimlənməyən bir sahədir. Bizə müraciətlər daxil olur. Yəni internet üzərindən yayım aparmaq istəyən o qədər şəxslər, təşkilatlar mövcuddur. Yəni biz sadəcə olaraq hələlik ki bizdə bu əsas hüquqi bazamız olmadığından bu məsələyə yanaşa bilmirik. Biz təkliflərimizdən birində o da göstərilib ki, internet üzərindən yayımlanan, proqram cədvəli olan, yəni hər bir təbii ki, yayımlanan məhsul yox, proqram cədvəli olan audiozal məhsul, televiziyamı, radiomu məyəm bir qeydiyyatdan keçsin. Bu qeydiyyatdan sonra fəaliyyətə başlasın. Təbii ki, bu bu məsələdə də bizim media inkişaf agentliyi ilə fəaliyyətimiz inşallah ki yaxşı əmələ gələr və biz layihələ təkliflərimizi ilk olaraq onlara bildirərik bu məsələdə. Fazilə mədia haqqında yeni qanun layihəsi hazırlanacaq və təqdim olunacaq. Bayaq siz də dediniz ki, biz öz təkliflərimizlə də artıq çıxış edəcəyik. Bu qanun layihəsində nələrin olmağının tərəfdarısınız? inkə nələr əks olunsun ki, həm də Milli Televiziya və Radio Şurasının fəaliyyətinə bu müsbət təsir etsin. Milli Televiziya Radio Şurası indi fəaliyyətində ən əsas çətinliklərdən biri artıq hüquqi bazanın bayaq dediyim kimi köhnəlməsidir. O sahədə bizim çox çətinliklərimiz var. E, baxın, e, yayım operatorları mövcuddur. Azərbaycan da bir çox yayım operatorıdır. Yayım operatorları sahəsində qanvericilik yalnız kabel şəbəkəsi yayımçılarını əhatə eləyir. Yəni kabel şəbəkəsi üzərindən yayımçıları. E, və IPTV də kabelin bir növü olduğundan onu da əhatə eləyir, amma internet üzərindən yayım əhatə olunmur. Digər, məsələn, OTT üzərindən yayım əhatə olunmur. Bu operatorlar tamamilə əhatə Olmur. bu operator tam fəaliyyətsizdir. Bu fəaliyyətsiz operatorlar təbii ki, fəaliyyətdə olan kabel şəbəkəsi operatorlarının və yeni lisenziyalaşdırılmış operatorlarla bir qeyri-sağlam bir rəqabətdə işləyirlər. Bu qeyri-sağlam rəqabət bazarın geriləməsinə, yəni ki, bazarın uduzmasına səbəb olur. Biz də istərdik ki, bu məsələlərdə tam olaraq yayım üsulları, yayım növləri əhatə olunsun, təkliflərimizdə də bu var. E, bu yayım üsullarına uyğun olaraq tənzimləmə eyni olsun. Yəni fərqi yoxdur. Adam kabel üzərindən yayımlanır, eee, Pek üzərindən yayımlanır, e, internet üzərindən yayımlanır yaxud da OTT platforma üzərindən yayımlanır, yayım aparır. Proqram cədvəli var, müəyyən proqramları var, bu yayım aparır. Bu da təbii ki, tənzimləməyə düşməlidir. Yerüstü yayım var, təbii ki. Yerüstü yayım tezlik resursundan istifadə edir. Biz tezlik resurslarının istifadənin tezliklərin məhdud olmasını nəzərə alaraq tezlik resursunun istifadəsini tam olaraq lisenziyalaşdırılma indi hazırda qanunvericilikdə olduğu kimi tərəfdarıyıq. Digərlərində e, biraz daha yüngül yanaşmanın tərəfdarı. Düzdür, lisenziya olacaq orda, amma biz fikirləşirik ki, orada daha yüngül yanaşmanın, yəni daha yüngül prosedurlarının tərəfdarıyıq. Yəni bu sahələrin o yeni qanun layihəsində əks olunmasını istəyirdik. Monitorinq məsələsində həmçinin biz hazırda Milli Televiziya Radio Şurası olaraq biraz ə, maddi təhliki bazamızın bir baza zəif olması bizə yerüstü, ümumölkə yerüstü televiziya və radio yayımçıların monitorinqin təşkil etməyə imkan verir. Pəki yayımçıları mütəmadi olaraq almır, yəni vaxtaşırı olaraq olur. Kabel operatorları da demək olar ki, yəni e, yalnız şikayətlər və əsasən və mütəmadi olaraq aparırlar. Yəni həmişə daimi olaraq biz o monitorinqlər apara bilmirik. Hı -hı. Bu səbəbdən biz istərdik ki, qanvericilikdə elə bir şey, elə e, yəni elə bir müddəalar olsun ki, artıq kabel operatorları mı, IP operatorları mı, yaхуд da OTT operatorlarımı, PK operatorlar məyən informasiyalar bizə onlayn şəkildə ötürə bilsinlər. Bu bizim həm Aha. işimizi rahatlaşdırar, həm də onların işini rahatlaşdırar. Biraz monitoring işlərimizi də rahatlaşdırardı. Lisenziyalaşdırma işlərində biraz elektronlaşdırma məsələsində fikirləşirik ki, layihələri var, istədik bu olsun. Yəni belə. Fəzil müəllim, mediyanın inkişafı agentliyinin yaradılmasına, Milli və Televiziya Radio Forumunun münasibəti necə oldu? Təbii ki, sizin fəaliyyətiniz birgə olacaq. Bu məsələdə biz birgə işləyəcəyik. Orda yəni ümumiyyətlə media subyektlərinin ə, Ümumi reestrinin yaradılması məsələsi Hı. var. Media savadlılığının təşkilə olunması məsələsi var. Bildiyiniz kimi bütün Avropa Bəlim. ölkələrində bu var və hər hansı bir tənzimləyici qurumun və yaxud da belə publik hüquqi şəxs statusunda olan bir qurumun üzərinə qoyulur bu əsas vəzifə kimi media savadlılığının inkişaf etdirilməsi. Yəni bu sahədə işləyəcək, yəni təmas olacaq çoxlu tərəflərimiz var. Media sahəsində islahatların dərinləşdirilməsi sahəsində milli televiziya və radio forumunun fəaliyyəti nədən ibarət olacaq? Milli Televiziya Radio Şurası, eee, media standartlarının dənəkləşdirilməsi təbii ki, maraqlıdır və buna çox bir zərurət var. Bu sahə e, dediyim kimi qanvericilik bazasının ilkin hüquqi bazanın yaradılması və onun təkmilləşdirilməsindən ibarətdir. Bizim yenə yəni, təkliflərimiz ona aid var. Təkliflər də verilib. E, media media haqqında qanun layihəsinin işlənib hazırlanması kimi bir vəzifə qoyulub ortaqda da. Yəni mən bir məsələ deyim ki, bizdə ikili yanaşma var bu sahəyə. Biz iki təklif, təklifdə təkliflər ikilidir. Avropa ölkələrində olduğu kimi, bəzi Avropa ölkələrində media qanunları tək bir çətir qanunla birləşdirilib və bu qanun işləyir televizya, radio sahəsi, audial sahədə onun daxilində. Yəni ki, bu qanun bir qanun bəzi avropa ölkələrində media haqqında qanunla yanaşı ayrıca xüsusi ilə televizor radio yayımı sahəsini və yaxud da audial media xidmət sahəsini tənzimləyən ayrıca qanunlar var. Yəni bizim yəni bu təbii ki, yəni bizim sahitemizdə də deyil, amma sadəcə olaraq biz təkliflərimizdə istərdik ki Hansı yanaşma olursa olsun, televizor və radio yayımı sahəsində olan qanvericiliklə ümumi media qanvericiliyi bir-birinə ziddiyyət təşkil eləməsin. Burada əsas nöqtələr var ki, orada bir-birindən e, yəni keçidlər var. E, Bilirsiniz ki, media, müasir media artıq tam kəteqorik olaraq çap mediyası, onlayn media yaxud da ənənəvi media ayırmaq mümkün deyil. Audiovizual medianın özünün də onlayn hissələri var, çap hissələri var, çap medianın özünün onlayn hissələri var. Bu sahədə o nöqte bir-birindən təmas lazımdır, bir-birindən əlaqə və koordinasiya lazımdır. Bu media institutlarının dəyərləndirilməsi deyəndə biz istədik ki, bu məsələdə Milli Televiziya Radio Şurasının təbii ki, fikirləri və rəyləri alınsın və bizim burada həm tənzimləmə sahəsində yeni metodikanı tətbiqində, həm lisenziyalaşdırma sahəsində yeni metodika tətbiqində, həm də ümumiyyətlə bu televizor radio yayımı kimi strateji bir sahənin tənzimlənməsində bizim təkliflərimiz olacaq o barədə. Təşəkkür edirəm suallarımıza ətraflı cavab verdiyiniz üçün. Xatırladım ki, studiyamızın qonağı Milli Televiziya və Radio Forumunun aparat rəhbəri Fazil Novruzov idi. Hələlik